Türkiyə prezidenti Recep Tayyip Erdoğan və xanımı Əminə Erdoğan zəlzələdə xəsarət alanlara baş çəkib. Çam və Sakura şəhər xəstəxanasında müalicə olan vətəndaşlarımızı ziyarət etdik. Rəbbim bütün xəsarət alanlara şəfa versin. İtirdiyimiz vətəndaşların acısını ürəyimizdə daşıyıb, gözyaşlarımıza birlik və bərabərlik göstərərək hakim olacağıq deyə Əminə Erdoğan Twitter hesabında paylaşım edib. Prezident və xanımı fəciə nəticəsində əzizlərini itirənlərə başsağlığı verərək, yaralılara şəfa diləyib.